لا إله إلا الله محمد رسول الله علي ولي الله علي ولي الله. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين والصلاة والسلام على سيدنا ونبينا محمد وآله الطاهرين. اللهم صل على محمد وآل محمد. لعنة الله على أعدائهم أجمعين. من الآن إلى لقاء يوم الدين نحمده ونستعينه. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. Sadəqallahu ləliyyül əzim. Allah Teala ibadət-i taətimizi qəbul eləsin inşallah. Bizi dünya və ahirətdə Peyğəmbər və əhl-beytinin ziyarətindən və şifayətindən bir nəsib eləməsin inşallah. Ağay imam zamanın zuhurin təcil eləsin inşallah. Keçən dəfə söhbətimiz qaldı burada ki, və la yəqinə illa bil xuşu. Yəqin də yuxumuzdur. İlla inki xuşuqla ola. Yəni, bu mərhələləri hazan keçəndən sonra yəqin mərhələsinə çatsa, yəqinində də gərək xuşusu ola. Yəni, yəqin əhli xuşu əhli olmalıdır. Ola bilməz ki, bir nəfər yəqinə yetirsin, amma onun xuşusu olmasın. Bəs onda insanın gəlir bu həddə çıxanda ibadətləri, itaətləri yerində olur, namazının keyfiyyəti olur. Namaz qılanda bilir ki, həqiqətən Allahın müqabilindədir, Allahla danışır. Namaz qılanda fikirləri başqa yerə getmir. Həmin o xuşu ki, fiqhimizdə, əxlaqımızda var, o yəqinin içərisində olan bir məsələdir ki, yəqin əhli gərək onu ləms eləsinlər, hiss eləsinlər, bilsinlər. Bir adamın xuşusu olmasa, nə qədər də özün yəqin əhli bilsə, səhv eləyir, elə bilir xuşusu var. Necə bəzi adam elə bilir ki, elə doğrudan mən bu məqama yetişmişəm, ya mən böyük adamam, amma həqiqəti o cürə deyir. Bunun rivayətlərdə də buna işarə olunur. Məsələn, əyinmədən, ya Həzrət Peyğəmbərdən olan rivayətlərdə bəzi yerlərdə gəlib, deyir, Əgər bir nəfər belə güman eləsə ki, bu məqama çatıb. Hətta məsələn, Həzrət Peyğəmbərdən var ki, deyir, hətta bir nəfər güman deyiləsə ki, mən müsəlmanam. Yəni, əslində müsəlman deyir, bu belə güman eləyir. Güman deyiləsə, mən abidəm. Yəni, əslində abid deyir, bu belə güman eləyir. O zəəmə sözü ərəb dilində səhv düşünməyə deyərlər. Bu eyni bunun kimi insan deyir ki, mən bu məqama yetişmişəm, amma görürsən, əməllərindən, əzvayişindən onlar çıxmır da. Demir, riyakarlıq eləsin. Amma bəzi şey var, riyakarlıqla deyir, avtomatik o orada olmalıdır. Su qızanda adamın əlini yandırmalıdır. İndi biri iddia edir ki, bu su istidir, əli də salırsan yandırmır. Bu elə bilir istidir. O da suyun istiliginin əli yandırmağı riyakarlıq deməkdir. Bir adam yəqin əhli olsa, xuşu əhli olsa, o oyunu iddia eləməsə də, o elə orada, onda görükər o. Və elə yəqinin xuşunun da əlamətlərindən də biri budur ki, o adam özün yəqin əhli bilməyir, özün xuşu əhli bilməyir. Özün elə hissinəsiz bilir. Əli ə.səlam deyirdi ki, Allah, mənim əlim boşdur. Gecədə 1000 rəkət namaz qılırdı. Heç o iddianı eləmirdi. Bu ki, biz bəziləri dəlil gətirirlər ki, hə, məsələn, məsumlar da günah eləyiblər. Onu hardan dəlil gətirirlər ki, məsumların öz kəlmələrində, öz ibarətlərində özlərin günahkar hesab eləyiblər. Deyiblər, mənim günahım var. Onlar o bəndəçiliyin ən yüksək səviyyəsinə çatıblar. Allahın qarşısında özlərin heçinə görüb günahkar hesab eləyir. O kamallandır, kamillikdəndir. Yoxsa bizim kimi iki rəkət namaz qılan kimi deyirik ki, elə Allahdan başqa hamının bizə borcu var. Amma onlar o məqama çatıb, amma yenə özlərin günahkar hesab edirlər. O yüksək məqama çatmanın xüsusiyyəti odur ki, insan nə qədər yüksəlsə, o qədər də özün elə Allahın yanında, Allaha möhtac, Allaha borcudur, Allahın qarşısında günahkar bilir. Ki, məsələn, biz
Elə də yeyirik, içirik, gəzirik, dolanırıq, elə iki rəkət namazdan hamısını yola veririk. Amma o fikirləşəndə ki, Allah mənim kipriyimin hesabını eləsə qiyamətin günündə mənim bu əməllərim o heç biri onu ödəməyəcək, o onu fikirləşir, bir məqama çatır. Ona görə deyir ki, Allah mən sənin qarşında günahkaram. Avtomatik özün o formada bir ruzə verir. Amma bir nəfər dura gələ deyir ki, hə, məndən yaxşı mümin yoxdur da bu məlumdur. Məndən yaxşı mümin yoxdur, bu məlumdur. Mən yatdım yuxuda belə gördüm, bu da məlumdur. Mən gedirdim ilə bu hadisə baş verdi, bunların hamısı nədir? İnsanın dayazlığına dəlalət edir. İmanının dayazlığına dəlalət edir. Niyə? Çünki bu olmamalıdır, bu deyilməməlidir. Və niyə deyilməlidir? Bu niyə deyilməlidir? Mən indi gecə namazı qılmışam, niyə durub deməliyəm ki, gecə namazı qılmışdı mən büyünlər? O biri deyirdi, gecə namazlı adamı yaman sustadır. Demək istəyirdi ki, həm gecə namazına durmuşam, həm də orucam. Məlum, niyə deməlisən? Ya biri ehsan verir, görsən. Niyə bilinməlidir ki, filan kəsi ehsan verir? Həs özü yerində deyir, əməli bu cürə bir ruza verir. Amma Şeyx Ənsarini imam zamandan görüşən kim görübsə, hamısına Şeyx Ənsari tutub, and verib Allaha, Peyğəmbərə, imam zamana ki, bunu heç kimə demə. Onunla da belə hamı bilir. Məlum, demə, bu məqam sahibiymiş də, bu yalvarırmış ki, demə. Amma bu Allahın vədəsidir ki, yaxşını üzə çıxardı. Ona görə indi də yaşayır hələ. O sözlər yaşayır. Amma bu birisilər yox, elə bir gün, iki gün sonra moddan düşüb gedir. Niyə bu süni şəkildə bunu yaradır? Və hətta bəzən mümkündür təbii şəkildə də yaransın. Amma bunu istəyir, bu ibadəti buna görə eləyir. Qiyamətdə bir dəstə gələcək, deyə Allah, biz Məkkəyə getmişik, deyə sənə doyunca hacı dedilər də. Həqiqətən, ha, deyə Allah, biz Məkkəyə getmişik, heç onun savabı yoxdur, deyir, onu dünyada şot elədin. Nə ilə? Deyir, o ki, elə sənə hər hacı deyəndə qoltuqların şişirdə, ha. Onunla şot elədin, çıxdı, getdi. Niyə gülürsünüz, düz demir, ha? Adam var, ona hacı demə, gör, başı uyarır ya, yarmır. Deyir, 5000 dollar bu. Çətinlikdə pulu verib Məkkəyə getmişəm, amma adımı nə işləyirsən, hə? Axır-axır. Hə. Axtı, hamısını onunla, adla, bir quru ad. Ki, onunla hesablayırsan, getmirsən. Ya birinə deyəcəlirmişsən, filan yerdə sən elə bu riyakarlığı elədin, onunla həll oldu, çıxdı, getdi. Ki, bu, bunu istəyirdi dünyada bir ibadətin müqabilində. Həqiqi ibadət deyiləsə, payın əvəzini dünyada istəyirdi. Hər halda xuşu bir məqamdır ki, ora yetişəndə insan yəqin əhli ola, sonra xuşu əhli ola, ora yetişəndə o özü bildirməz. Amma biz onu mümkündür hiss eləyək ki, bu xuşu əhlidir. Ondan sonra, məsələn, indi biz o məqamda döyürük, ona görə nə mən danışa bilmirəm o mövzuda, nə də sizi başa sala bilmirəm. Nə siz o məqamda da olsunuz, indi mənim danışığım sizə gülməli gəlir ki, bu heç ümumiyyətlə bilmir xuşu nədir. İndi mən ki, o məqamda deyirəm, danışıb onu başa salmaq da çətindir. Elə, amma iki nəfər o məqamda olsa, onlar bir-birin bu qəşək mövzuda başa düşərlər də. Niyə üçün bunlar elə praktiki keçiblər bu şeyləri. Və bir, heç bəzən onlar bir-birinə danışmazlar. Elə görəsən, baxışları ilə bir-birin başa düşərlər, olub belə şeylərdir. Prosto danışmıram o mövzuda, birdən təzə məzhəb açılır bir tənə də o barədə. Xuşu, iyilər məzhəbi məsələn. Yaxçı, Azərbaycanda moddaxı. Elə bir dənə qeyri-adı şey gəlir. O çinlilər deyir, qabı atır, sındırırlar, nəsə çıxsa uşaq adı qoyurlar. Azərbaycanda kimin nəyə xoşu gəldi, onu götürür öz üçün məzhəb eləyir. Yaxçı. Və la yəqinə illə bil xuşu və məlaku kulliha əl-hüda. Bu saydıqlarımızın keçən dəfədə danışmışdıq, ondan qabaq iki dəfədə danışmışdıq ki, əməl salihdir, imandır, ondan sonra iman yəqinsiz yoxdur, yəqin də xuşusuz yoxdur. Bunların hamısının melaki hidayətdir. Bu salih əməl eləyir, hidayətində nə qədər təsiri var. Bu adam yəqinə yetişib, hidayətində nə qədər təsiri var. Bu adam elm oxuyub, hidayətində nə qədər təsiri var. Bu adamın xuşusu var hidayətdə. Hamısının melaki ölçüsü hidayətləndir. Yəni, insan bu mərhələləri keçdiyicən Allaha yaxınlaşmalıdır.
Əgər keçdiyi zaman Allaha yaxınlaşmırsa, elə bir yerdə dayanıb, ya uzaqlaşırsa, deməli, bunların heç biri yerində deyil. Düz, yolu düzgün gəlməyibsən. Biz gedirdik bir şəhərə, azmışıq indi, nə qədər o əks yolundan geçsək, uzaqlaşacaq. Ora yaxınlaşa bilməyəcək. Hidayətdir, məsələn, rivayətdə də var. Kimin elmi çoxala, imanı, təqvası çoxalmaya, ancaq Allahdan uzaqlaşdırar o elmi onu. Mən izdadə elmən və ləm yəzdəd hudən, ləm yəzdəd minəllahi illa bu o da. Bir adamın elmi çoxara, yanında hidayəti, imanı çoxalmaya, Allahdan uzaqlaşmaqdan başqa heç bir şey ələ gətirməyib. Onun axır nəticə çoxluğu Allahdan uzaqlaşmaqdır. Ha, bunlarda da hidayət, hamısında hidayət, hidayət. İnsan ta axırıncı mərhələ indi bundan dolayı nələr olacaq, ancaq Allaha yaxınlaşmaqdır. Kötüyü də düz ola keçən dəfə dedik, Allahdan hər vaxt indi gəlib ona işarə eləyəcək, qorxa, Allaha ümidi ola. Nə bağda bu məqamda? O, keçən dəfə sürücü misalım vurduq ki, sürücü trasda maşın sürür, heç vaxt təhlükədən əmanda olmamalıdır. Baxmayaraq ki, maşını möhtəbərdir, təkərləri təzədir, yol rahatdır, ondan sonra bütün texniki cəhətlərin hamısı yerindədir, özü də belə, nədir, mahir sürücüdür. O, heç vaxt o yolun təhlükəsindən neynəməlidir? Amanda olmamalıdır, arxan olmamalıdır ki, mən qəşək sürücüyəm istədiyim vəziyyətdən çıxacam. Ya maşının təkərləri təzədir, belə ola bilməz. Ya maşınımın, məsələn, tormuzları təzədir, ola bilməz deyənməsin. Hər anda onu təhlükə gözləyir. Min dəfə bundan artıq həmin babu yolda təhlükə var. Niyə? Çünki istənilən halda şeytan təkərin altına bir dənə daş qoya bilər. İstənilən halda yolu sürüşkən eləyə bilər. İstənilən halda bir dənə işarə qoyub səni əks istiqamətə döndərə bilər. Getmirsən Bakıya, rayondan gəlsən Bakıya. Yolda var, işarəni qoyub Bakı, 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 sən gəlsin, getdin, çıxdın nəmara. Elə deyir. Əcə işarə ilə gəlsək, sən o işarəni biri əyib, döndərməsən ələtdən yüzü səlyana tərəf. Sən də Bakı döndün, çıxdın, getdin ana. Elə deyir. O şeytan çox mahirdir, çox ustadır, çox bacarıqlıdır o nişanları qoymaqda. Və o elə o nişanları nizamlayır, tənzimləyir, heç insanın ağlına da gəlmir ki, nə deyil? Ola bilər bu yol dəyişilib, ola bilər bu yolu əyiblər. Ağlına gəlmir axı insanın, o qədər ustalıqla onu eləyir. Ona görə bir adam gedir, özdə ləzzət eləyir. Özü bir həddə çatandan sonra yüngülləşir. Niyə? Şeytan ki, bunu götürdü çiyninə və bunun enerjisi az gedir. Yüngülləşir. Və bəzən də insan ibadətin yüngülliyindən ibadətin düzlüyün istinbat eləyir. Elə ki, gedir, rahat gəldi. Bu orucu büyünləri elə rahat keçirdim. Və bu da bunun orucunun səhihliyinə dəlil kimidir. Amma biri gəlmişdi Maviyyənin yanına, bilirsiniz də onu. Allah lənət eləsin, yaxşı yadımıza düşdü, lənət oxuyaq. Maviyyənin yanına gəlmişdi, dedi ki, sənin arxonda namaz qılanda quş kimi olur. Amma Həzrət Əlinin arxasında namaz qılanda elə bil çiyinlərindən daş aslanır. Maviyyə dedi ki, sən də bilirsən haqq xardadır, mən də bilirəm. Sən də bilirsən onun arxasında qılınan namaz 100% qəbuldur, mənim arxamda qılınan namaz 100% qəbuldur. Ona görə şeytan orada mani olur, amma burada şeytana ehtiyac yoxdur. Demək istəyirdi, elə burada şeytan mənə iqt deyilir. Bu cürə. Ona görə deyir, bıraxıb burada səni, laf min rəkətdə istəyirsən, qılatsan. Amma orada mani olur, ağırlaşdırır səni, həvəsdən salır. İstəyir ki, qılmayasın. Amma əksin, görsən, insanların meyarında əksidir. İbadətin asan getməsi, ibadətin rahatlılığı, nə bilim nələr nələr, bəzən insanlarda meyar olur. İbadətin düzlüyünə, qəbulluğuna və özünün də mömin adam olmağına. Yani şeytan da nişanələri qoyub, bunu yüngül aparır bu bir tərəfə, özündə xəbəri yoxdur. Nə qədər də insanlar yeryüzündə iddialar eləyiblər, hamısının kötüyündə də bu məsələlər dayanıb. Bu məsələlər dayanıb, özlərini haqq biliblər. İkinci adama da qulaq asmaq fikirlərində olmayıblar heç vaxt. Kimin də istədiblər, bir dənə onun barəsində söz desin, bunun barəsində söz deyənə də daim qəşək cavabları olub. Gözəl,
zahirən adam xoşuna gələn. Məsələn, Əleyhisselam deyir ki, fəbazə və fərixə fisturikum. Şeytan bazə beyzidən də, yəni yumurta qoyub sizin sinirinizdə və cüzə çıxardıb. Və ardıcan da deyir ki, və istədiyi yerə sizi münqəlib eləyib, döndərib. Da bir adamın sinəsində şeytan gəlib yumurta qoyub, yumurtayıb orada. Sonra da orada cüzə çıxardıb. O söz tapa bilməz danışmağa, o dəlil tapa bilməz danışmağa. Dünyanın hamısı bir tərəfə deyənər, o sözünə neynəyər? İstər ona öyüd nəsihət verən, istər ona ürəyə yanan, istər onun hidayət olmağını istəyən, istər də əksin. Hamısına tək cavab verəcək. Kənardan baxan da deyir ki, gör nə qədər savadlı adamdır, bu qədərin hamısı ilə danışır. Bu olar, mümin adamda da belə olar, bu tofiq olar mümində də. Amma da zahirdən də meyyarlar bəllidir də. Bir adamın haramın üstündə özünü durur, müdafiə eləyir, görsən hamiyə də cavab verir. Şək yoxdur ki, bunun dilin şeytan tərpədir. Bu ilahi dil belə olmaz. Məlum. Çünki mən hətta məsələn bu şeyləri bilmək avam adamlarda da, o biri çağırdı, Harun-ə Rəşid məlun idi deyəsən, bir nəfəri çağırdı, adı da var tarixdə o adamın. Ne sən Əlif Bey bilmirsən, sən bütün əməllərin hamısı düpbədüzdür, hardan öyrənsən bunlar, dedi səninlə. Dedi, mənlə necə? Dedi, baxıram, sən elədiklərin əksini eləyirəm. Səni ki tanıyıram 100% dinin əleyhinəsən, sən elədiklərin əksini eləyirəm, bilirəm ki 100% dindir. Bizim bəzi meyyarlarımız var, avam adamlar üçün, ümumi, savadsız adamlar üçün. Gelər o bir iki dənə meyyarla bilər ki, bu haqdır ya bu batildir. Ki də ondan ötürü dəlil, istinbat filan, bəs məkana ehtiyacı yoxdur. Elə baxsın, görsün də. Bizim bir dostumuz vardı, qaynı elə hər qazanda qaynayırdı, bir dəfə ayıldı. Bu döndü oldu namaz qılan. Bundan soruşdular ki, sən axı nə təhər edirsən, onu danışırsan deyirsən qəbul edir, bunun adını çəkirsən deyirsən qəbul eləmirəm, bunun adını çəkirlər deyirlər qəbul edir. Dedi, mən Yezinədən təqlid edirəm, bacısının yoldaşı idi bizim dostumuz. Dedi, mən Yezinədən təqlid edirəm, o mən bilirəm, o düz molladı. O neynir, mən ona qulaq asıram, ondan qalan heç kimə qulaq asmıram. Elə düz, yəni həqiqət də o cür idi, elə bu haqq molla idi bu. O da elə gəldi onun dalıcan, gəldi, elə əlhəmdülillah ki, hələ də gedir. Bizim bir dənə şey tutmuşdu. Bir dənə molların ətəyindən tutmuşdu, gedirdi. Amma o durub ona da qulaq asıydı, ona da qulaq asıydı, avama da qulaq asıydı, müəllimə də qulaq asıydı, doktora da qulaq asıydı, baytara da qulaq asıydı. Elə qalacaqdı qoyun quzunun arasında. Yaxçı, yaxçı. Bunların hamısı melakua, kulluha əlhuda. Bunların hamısı hidayətdir. Fəmənihtə da yüqbəl əməlu. Kim də hidayət olunsa, əməli qəbul olacaq və səidə ilal mələkut mütəqəbbilən və əməllərinin hamısı qəbul olan halda mələkuta suud eləyəcək. Qalxacaq mələkuta və Allahı yəhdi mən yaşa ilə sıratı müstəqim. Allah Teala istədiyi adamı sıratı müstəqimə hidayət eləyər. Bu ayənin özünün də təfsiri var. Yəni, Allah istədiyi məcbur formada hidayət eləməz. Bir adam hidayət tofiqi olsa, bir adam hidayət olunmaq istəsi, bu adam çox bulaşmasa, Allah-Taala'dan hidayət istəsə, Allah-Taala da onu neynəyər? Hidayət eləyər. Mən keçən dəfə təqribən bunların barəsində danışmışdıq. Həzrət sözün ardında buyurur ki, Yəbnə Cəndəb, İn əhbəbdə əntü cavirəl cəlilə fidari, əgər istəsən, Cəlillə, Allahla, Allahın evində qonşuluq eləyəsən, müqərrəblərdən olasan, Allaha yaxın olasan, əlbəttə məqam cəhətindən, şərəf cəhətindəndir də bu söhbət, bu coğrafi cəhətdən, fiziki cəhətdən deyir. İstəsən Allaha yaxın olasan və təskünəl firdovsə fi civari və Allahın qonşuluğunda o firdovsədə sakin olasan, Fəltəhün əleykət dünya. Bunun müxtəlif meyyarları ola bilər. Biri də budur ki, dünya sənin gözündə qiymətsiz olsun. Fəltəhün. Yüngül olsun dünya, süst olsun, qiymətsiz olsun dünya sənin gözündə. Dünyanı belə əhəmiyyət verməcən. Bu dünya mövzusunda nə qədər danışılır həmişə, nə qədər bu mövzuda hədislər də varımızdır.
bütün bu məsələlərin hamısı gəlir dünya ilə bağlanır. Əgər dünyanı insan cibinə qoysa, şeytan da onun içindədir. Əgər dünyanı insan başına qoysa, şeytan da onun başındadır. Nə qədər bizim günahlar varımızdır ki, bizi haqdan döndərir, həva pərəstlik, rəyasət pərəstlik, nə bilim, var dövlət pərəstlik, vəzifə pərəstlik, nə qədər o bir dənə düzgün pərəstlikdən başqa nə qədər pərəstliklər varsa, hamısı dünya məhəbbətinin içindədir. Hamısı dünya məhəbbətinin içərisindədir. Ona görə Əleyhisselam deyir ki, neçə dəfə tələq vermişəm? 3 dəfə. Yəni, dayı, mümkün deyir, bir də mən sənə tərəf qaydam. Həzər əl-məliku həraməhə və ənəstənəbdu həlaləhə. Allah deyir, sənin haramından məni çəkindirdi, amma mən sənin halalından da çəkinirəm. Və elə həqiqətən deyilədir. Həzrət Peyğəmbərə Cənab-ı Cəbrəl gəldi, dedi ki, Allah deyir, dünyadan nə qədər istəyirsən istifadə elə, ahirət payından da azalmayacaq. Yenə Həzrət Peyğəmbər dedi ki, elə mən bu qədərin istifadə eləyəcəm. Yəni, hətta bu dünyadan istifadə eləmək mənim ahirət payımdan azaltmasa da belə, yenə dünya buna dəymir ki, bu qədər istifadə eləyəsən. Elə bil, biri gəlib desə, nə qədər yesin, Allah hesab kitab eləməyəcək. Yenə dəymir ki, adam elə, nə qədər bazarır yesin. Elə deyir, bunu yeməyi asandır, sonra həzm eləməyi də saatlar istəyir. Elə deyir, insan elə ömrün bağlıya yeməyə, ömrün bağlıya dünyanın hansısa bir işinə. Nə qədər, haça nə qədər. Bizim bir ustadımız vardı, bəylər əmdən qabağı, Allah rəhmət eləsin, Molla Tağı. Deyir, gedirdi filan yerə, günorta vaxtı oldu. Onlar ki, iki kəsə bozbaş yerdilər məclisdə, hamısı dağın ətəyində diyandılar. Onlar ki, bozbaşın küftəsini yeməyib, suyun tək yerdilər, onlar açdılar dağı, getdilər. O gedilən yerə çatdılar, yemişdilər, çay içib, siqaret çəkirdilər. Dedilər, hə, onlar çıxıb dağın başına gəlirlər, indi bir 40 dəqiqəyə gələrlər. Dağın ətəyində, deyir, onları aclıq tutdu. Məlum, niyə? Da, bu elə gündə bu vaxt üç dənə küftə yerdi də. Hə, əziyyətdən, əzabdan başqa bir şey. Yeməyi də əziyyət, qazanmağı da əziyyət, həzmi də əziyyət, hər şey əziyyət. Amma elə bir miqdar olsa keçirdirdi adamı. Bu, da indi mənim misallarımda bozbaş misalıdır. Yəni, dünyanın hansı tərəfdə misal ünvanında vursun budur. Hər nəyi, pulu da elədi, var dövlət də elədi, evi də elədi. Bir dənə ev göstərdilər mənə şəhərdə. Dedilər, bu evdə bir arvadla bir kişi olur. Sökürdülər o evi. Bu qəşəng evi niyə sökürlər? Dedi ki, bu evi söküb yəsi satıb, təzalan yerində böyük ev tikəcək. Özü, dedim, özləri, hara köçüblər? Dedi ki, özləri bir arvadlı bir kişi köçüblər, bir iki küçə arxada alsınlar. Orada daha böyük ev tiksinlər. Bu ev 3 mərtəbə, mürəm 4 mərtəbə idi. Dedi, 52 dənə otağı var. 52 dənə otağı var. Da bu özdə bir arvadlı bir kişi. Neyinir, bilmirəm. Nə tər axtarıb tapırmışlar bir-birini. İşıq sönəndə, məsələn, qorxmurmuşlar onlar. Bir dənə otaqda adam tez qaçır, qazdan ayaqdan yandırır ki, bir işaq olsun, məsələn. Neyinirmiş bu 52 otağı? İndi, məsələn, bir var darısqal bir otaqdan gedib girəsən qəbrə, elə deyir. Qəbirdən bir az böyük otaqda yaşayırdın, indi gedib girmişsən qəbrə, o qədər fərq eləməz axı. Bir də var məsələn də bir 300 kvadratlıq zaldan sənə qoydular labi şey, iminalay, onu da dedi, oğlu dedi ki, oxuma ayıbdır. İndi daim ot düşüb axı. Elə bir dənə Fatihə ver, bəsdir. Arada molluya pul göndərirlər, deyirlər ki, gələ, deyirəm bu pulu, elə bildim, dedilər, danışacaq. Şey demədi, verilmişlər ki, gələ, day danışma. Mollalardan da biri 200 qoyub üstünə, deyib, apar, ver ona, ona denən danışma. Sağ olsun elə mollalar. Hə, deyir, şey də eləmə, o Ər-Rəhmanı da oxum, elə Fatihə çıx gəb yəni. Deyil, atıydın, dədiyi dalı aparıb, atıydın ora, çıxıb gələydin də. Hə, indi o 500 kvadratlıqdan gedib o kvadrat yarım olur da paçdı. Elə deyir, nə, görməmişəm. 2 metrə deyək uzun olsun, görmürsən, adır, ay. Hə, 70 santda, laf 1 metrə, 2 kvadrat. İndi 200 kvadratdan 2 kvadrata gedəndə əlbəttə çətin olacaq. O can verəndə baxacaq bu pola pataloka, fikirləşəcə pərvərdiyərə, bu pataloka mən nə qədər xərc qoymuşam. Onun pulunun yarısını versəydim, yetim yesir yesəydi, elə indi üstümdə şüvən eləsəydilər, bəlkə Allah bir şey verərdi.
O kişi ki, o klinik ölüm keçirmişdi, ya ölmüşdü, deyir, orada da qalmışdım avarı heç nə. Haçandan haçana neçə gündən sonra dedilər ki, həcə git, sənə mini tapıldı. Aşı, haradan deyir, nəsə də arvad axır ağladı, ağladı, yoruldu, açdı Quranı, Bismillahirrahmanirrahim, sənə Quranı oxumaq niyyəti ilə təzədən ağlamaq tutdu, neynədi, bağladı Quranı, o Bismillahdan bu gəldi sən üçün, gəl götür git. Hətta da adam öləndə yaxşılıq elədiklərinin hərəsi bir salavat zikirləsə gör hara çıxar. Hərəsi bir dənə rəhmət oxusa gör hara çıxar. Adam var öləndə cəmaət deyir Allah rəhmət eləsin, adam diksinir, dili gəlmir rəhmət. Niyə rəhmətliyi bir şey yoxdur axı? O bəzilərdə deyir də moddur deyirlər. Ya görsən oğlu oturub yanında nə deyəcək? Deyəcək görbəcər olsun, məcbur desin Allah rəhmət eləsin. O da getmir heç o yana. Elə o palatqanın içində qalır. Adam məsələn də dünyanı bir yüngül tuta, o tikəni ağzına qoyanda yarısında belə kiməsə verə, məraciələrdən biri danışırdı, deyirdi, belə azaldı, nəfəqə eləyə, gəlibsiniz, bir tikə saxlamışsınız ki, onu udasınız. Ağa deyirdi ki, onu da hələ nə qədər ağızıza qoymamışsınız, onu da bir dəfə bölün. Məsələn, bir gün gün ortaya 10 manatlıq yiyəcəkdin, onu gətirmişsən elə, azaldıbsan, azaltmışsan, vermişsən ona buna qalıb 1 manatlıq. O deyir, o 1 manatlığı da böl 2-3 yerə yenə böl. Acından ölməyəcən, əvəzində 2 nəfər də o 1 manatla xilas eləyəcən, nicat verəcən, qərqidən, ölümdən. Özdə az qarın bir çətin olur da, əleyhissalam deyir ki, qadəl fəqrən yəkuna kafirən, az qalır ki, fəqir kafir ola. Acdaxı. Məsələn, mən yemişəm burada qəşək-qəşək danışıram, o da acından ölür orada. Mənim sözüm ona təsir eləməz, çünki mədəsi deşilir. Özdə şeytan da gəlir, durub onun yanında. Deyir, hə, kimə ibadət edirsən? Allah, buna görə nə qədəsi var, milyonu var filan kəsir, namaz qılmır. O birisinin trilyonu var, oruç tutmur. Pis-pis işlər görür. O birisinin villasına bax, heç bir dəfə Allah-ı Əkbər deməyib. 50 ildə Allah, Allah deyirsən, nə tər dostu sənə heç bir köpüyü də yetirməyib ki, abedə bir dənə çörək alasın. Buna da batır da, qəşək söz danışır axı. Bunun içi acından ölür. Elə həmin heynidə bir dənə də qoğal çıxardır, verir orada deyircəyi. O da deyir, amentu bik, onda baxır görür, nə qoğal deyir, nə də elə bu Allah deyirmiş. Amma batıran bir də əmən oldu. Bir zərrədə, bir kipriydə, bir qaşda, bir göz qırpımında görsən, getdi, məhv oldu. Fəltəhun əleykəd dünyə, vəc əlil muvtən nusbə eynik. İstəyirsən, Allahla qonşu olasan, onda da ölümü gətir, gözün qabağında saxla daim. Hədisdə varımızdır, kim gündə 20 dəfə ölümü rahat belə, elə belə yox ha. Elə dəqiq təsəvvür eləsə, ki, məsələn, mən, ay Allah, bir dəfə mənə kitablarımın arasındadır, Ayətullah, mərhum Ayətullah Meşkinidən bir dənə duadır. Kitabların arasındadır, qəşək bir dənə duadır. Özdə yazır ki, mən bu duanı verdim o vaxt sizə də. Hə. Bu duanı deyir, bir yerdə görməmişəm. Amma mərhum atam həmişə bu duanı eləyərdi. Var məndə o dua. Qəşək bir dənə duadır. Tərcüməsi də budur ki, Allah, ondakı mənə üzü qibliyə yıxılacaqlar. Ondakı əhli əyalım üstümdə şivən eləyəcək. Ondakı dostlar mənə qəbrə qoyub qayıdıb gedəcəklər. Bax, bu cürə ki, bu vaxtda Allahdan nə istəyir? Rəhmət istəyir, mərhəmət istəyir. Hə? Bax, o cür adam təsəvvür elə ki, ölmüşəm, üstümdə şivən salırlar. Və 100% bu mənəm, ha. 20 dəfə ölümü gün deyilənçi təsəvvür eləsə, gözünün qabağına gətirsə, deyir, o cəhənnəm odun özünü haram eləyər. Yəni, o elə islah olar ki, günah eləməz. Həzrət də buyur ki, vəc əl-movtə nusbə eynik. Ölümü gözünün qabağında gətirir, qərar verir. Əgər istəyirsən Allahla, behişdə, firdosuda nə eləyəsən, qonşuluq eləyəsən. Və la təddəxir şeyənli qədin. Ki, gələn dəfə vaxtımız tamam oldu bu mövzuda, inşallah qismət olsa danışarıq. Sabah üçün də heç nə qoy bacınan. Heç nə xəzinə eləmə sabah üçün. Sabaha heç nə saxlama cinan. Və ələm ənnə ləkə ma qəddəmtə və əleykə ma əxərtə. Yəbnəcəndə bilcinən, o ki, yemisən, o sənindir. O ki, saxlamısan, o sənindir. Ləkə ma qəddəm ki, onun ki,
özü üçün istifadə eləmişsən əvvəldən, o sənindir. Və əleykə məxərtə. Amma o ki, sabaha qoymuşsan, o sənin ziyanıvadır. Sənin deyil yox ha, sənin ziyanıvadır. Bir var mənim döyür, indi bir Allah bəndəsi yiyər məsələn. Bir də var mənim ziyanımadır, onu mən də yeməyəcəm, plus da kiminsə yeməyə mənim ziyanıma olacaq. Onu mənim əleyhimə istifadə edəcəklər. Allah Muhammed Ali Muhammed xatirinə bizi bəyəndiyi bəndələrdən qərar versin. Xəstələrimizə şəfayı acil inayət eləsin. İltiması da eləyənlərin dualarını qəbul eləsin. Dünya və ahirət Peyğəmbər Əhl-i Beytindən ayrı salmasın. Bizi qiyamətdə Peyğəmbər Əhl-i Beytinin yanında üzü ağ insanlardan qərar versin. İslamın düşmənlərin tezliyicə məhvi nabud eləsin. Allah o müstəzəflər ki, cəhalətdən, bilməməzlikdən yollarını azırlar Muhammed Ali Muhammed xatirinə onları hidayət eləsin. Ağamız İmam Zamanın qəlbi nazənini bizdən razı xoşnud eləsin. Zuhurunda təcil eləsin. Bizi ağarı tanıyıb rikabında şəhid olanlardan qərar versin. Salavaz işləyək.